ki, İslam alimlərin arasında bir şəxsin xəlifə olması üçün iki əsas prinsip var, iki əsas nəzər var. Onlardan birincisi budur ki, Peyğəmbər sağlığında özündən sonra İslam ümməti üçün xəlifələri bir təyin etməsi. Yəni, Peyğəmbərin dövrünə baxanda, Peyğəmbər özündən sonra İslam ümməti üçün xəlifələri təyin edib. Məsələn, buna əsasən 12 imamı qeyd olunur ki, Peyğəmbər özündən sonra başda Əli əleyhissalam olmaqla, birinci imam olmaqla, Əli əleyhissalamın övladlarından 11 imamı İslam ümməti üçün xəlifə təyin edib. Bu bir nəzəriyyə. İkinci nəzəriyyə də budur ki, şura vasitəsilə, yəni bir şura seçilər, cəmaat İslam ümməti üçün Peyğəmbərdən sonra xəlifə seçər. İndi baxaq Muaviyyənin xilafəti, Muaviyyənin xəlifə olması. Bu iki prinsipin hansına uyğundur? Əgər desək ki, Peyğəmbər buyurub, Peyğəmbərdən belə bir hədis nəql olunmur ki, Peyğəmbər şəxsən Muaviyyənin xəlifə olacağı haqqında bir hədis söyləmiş olsun. Deməli, birinci nəzəriyyəyə görə Muaviyyənin xilafəti, xəlifəliyi batil idi. İkinci nəzəriyyəyə baxsaq ki, görək ki, həqiqətən Muaviyyəni hansısa bir şura mı deyək, hansısa bir seçki yolu ilə mi deyək, yəni bu yolla da Muaviyyəni seçilmədiyi üçün ikinci nəzəriyyəyə görə də Muaviyyənin xəlifəliyi, Muaviyyənin xilafəti batil bir xəlifəliyidir. Deməli, Əli əleyhissalamla Muaviyyə arasında baş verən Cəməl və Siffin döyüşünü bu cəhətdən təhlil etdik, gördük ki, həqiqətən də Muaviyyənin xilafəti batil xilafət olub. Amma biz Əli əleyhissalamın xilafətinə baxaq. Görək Əli əleyhissalamın xəlifəliyi, Əli əleyhissalamın xilafəti bu iki nəzəriyyəyə uyğun gəlir, yoxsa yox. Birinci nəzəriyyə, bəli, Peyğəmbər öz sağlığında Əli əleyhissalamın vilayətinə, Əli əleyhissalamın xilafətinə dəlalət edən çoxlu hədislər nəql olunur ki, onları bir-bir qeyd etmək ehtiyac yoxdur ki, mövzumuz o deyil. Amma bəli, Peyğəmbərdən çoxlu sayda hədislər nəql olunub ki, özündən sonra İslam ümmətinin rəhbəri, İslam ümmətinin xəlifəsi, xilafət məqamına çatan şəxs İmam Əli əleyhissalamdır. Bu nəzəriyyəyə görə Əli əleyhissalamın xilafəti isbat olunur. İkinci nəzəriyyəni də biz götürsək ki, şura vasitəsilə, seçki vasitəsilə yenə də Əli əleyhissalamın xilafəti yenə də isbat olunur. Çünki dördüncü xəlifə olaraq ki, qəbul olunur. O dördüncü xəlifə olaraq qəbul olunur. Niyə? Çünki onu şura seçmişdi, yəni insanlar seçmişdi, insanlar üst tutmuşdu Əli əleyhissalama. Ki, hər iki nəzəriyyəni biz əsas götürsək, hər iki nəzəriyyə söykənsə, görərək ki, Əli əleyhissalamın imaməti, yəni xilafəti sabit, sübut olan xilafətdir və haqq xilafətdir.